Babək müəllim, mən biraz sizin fikrinizi soruşum. Öz adınızı bəyənirsinizmi? Bəli, öz adımı bəyənirəm, çünki vərdiş eləmişəm. Əslində, bunu qoymaqda tarixi qəhrəman adı o vaxtları çox da populyar deyildi. Şəbnəm xanımda olduğu kimi Babək adı qoyublar. Başqa bir ad qoymaq istəyirmişlər, sonra dəyişiblər, Babəkdə dayanıblar. Hansı ad qoymuşlar? Nəbi adını qoymaq istəyiblər, ancaq fərqi yoxdur bir şəkildə baxanda. Adların hər birinin gözəlliyi var. İndi adlar insan psixologiyasına, insan xarakterinə, daha sonra insan həyatına önəmli miqdarda təsir edir. Yəni, insan adının haqqın verməlidir, layiq olmalıdır. Adı uzatmaq, adı batırmaq, adıma layiqdir, adıma layiq deyil, adım çıxacaq. Bilirsiniz, burada ilk öncə insan düşünəndə onun adı ortaya çıxır. Çünki kimliyin ifadəsidir. Mənəviyyət bu ad camiyası altında cəmlənmiş bir şeydir. Ad çox önəmlidir. Ad insanın təsir, həyatına önəmli miqdarda təsir edir. Əgər bir tarixi qəhrəman adıdırsa və yaxud hər hansısa bir duyğusal məqamların adıdırsa, içində olan vəziyyətin adıdırsa, uğur adı, barış adı və yaxud yeganə adı, bütün bunların hamısı olduğuna görə bir də bir şey çıxır ki, insan istəyir ki, o ada layiq bir şəxsiyyət olaraq formalaşsın. Buna nə qədər bacarır, nə qədər bacarmır, onun artıq strategiyalarının nəticəsidir. Ancaq hər bir insanın içərisində bu istək var. Ona görə də həyatın formalaşmasına ad təsir eləyir. Yəni, adı düşünəndə nəsə bir şey hiss eləyirsən. Və sən əgər, məsələn, Babəksəm, uşaq vaxtı mənə Cavidan, Koroğlu belə zarafatlar deyirdilər. Yəni, sən Babək kimi olmalısın bu şəkildə. Mətinsən, mətinli olmalısın şəklində yanaşmalar var. Onda, baxın, Babək bəy, onda Qaynana filmində də afət var idi. Bəli, bəli. Afət xanım da elə afət olsun.